Dövlət Turizm Agentliyindən bildirilib ki, ilmiqyaslı işgüzar tədbirlər keçirmək imkanına malik olan məkanlar, otellər, həmçinin peşəkar konfrans təşkilatçıları, aviyyəşirkətlər, tur operatorların nümayəndələri ilə təşkil olunan görüşlərdə bu cür tədbirlərin keçirilməsinin qarşılıqlı faydalı əməkdaşlıqlar üçün verə biləcəyi töhfələr barəsində müzakirələr aparılıb. Görüşlər zamanı yaradılacaq təşkilatın strukturu, fəaliyyəti, gələcək planları haqqında məlumat verilib, sənaye iştirakçılarının fikirləri dinlənilib. Müxtəlif mövzulu beynəlxalq konqres, konfrans, forum və biznes görüşlərinin Azərbaycanda keçirilməsi, turizmin şaxələndirilməsi və il boyu turizm imkanlarının təşkil edilməsi baxımından əhəmiyyət kəsb edir. Azərbaycan Turizm Bürosunun tabeliyində fəaliyyət göstərən Azərbaycan Konqreslər Bürosu tərəfindən ölkənin işgüzar turizm potensialını tanıtmaq və işgüzar məqsədlərlə ölkəmizə səfər edənlərin sayını artırmaq üçün daxili resursların sistemləşdirilməsi istiqamətində işlər görülüb. Nazirlikdən bildirilib ki, 6-cı dəfə keçiriləcək sərgi yarmarka 3 gün davam edəcək. Nəşriyyat poliqrafiya müəssisələri, kitab evləri və digər aidiyyatı qurumlar sərgi yarmarkada çap məhsullarını nümayiş etdirmək, satmaq, habelə yerli və xarici nəşriyyatlar, müəlliflər və milli nəşriyyat poliqrafiya müəssisələri ilə danışıqlar aparmaq, müqavilələr bağlamaq imkanı qazanacaqlar. Bakı Beynəlxalq Kitab Sərgi Yarmarkasında iştirak ilə bağlı ərizə müqavilə formasını təşkilat komitəsindən əldə etmək olar. Ərizə müqavilə ən geç avqustun 31 tarixinədək təşkilat komitəsinə təqdim edilməlidir. Eyni zamanda ziyarətçi kimi qatılmaq istəyənlər üçün sərgiyə giriş sərbəst olacaq.